Gəncə Olimpiya İdman Kompleksində idman məktəblərinin 8-ci Respublika oyunlarının proqramına daxil olan sərbəst güləş üzrə zona yarışına start verilib. Gənclər və İdman Nazirliyinin xətti ilə keçirilən oyunlar 4 zonada təşkil olunub. Nizami yurdunda reallaşan yarışlarda Qərb regionunun ən güclüləri müəyyənləşir. Zona birinciliyində 2004-2006-cı il təvəllüdlü yeniyetmə pəhləvanlar döşək üzərində bacarıqlarını sərgiləyirlər. 16 çəkidə baş tutan yarışda 16 şəhər və rayondan 23 komandanın tərkibində 216 güləş iştirak edir. İdmançılar final mərhələsinə vəsiqə uğrunda mübarizə aparırlar. Birinciliyin həlledici mərhələsi isə noyabrın 3-dən 6-sinə dək Balakəndə keçiriləcək. Yarışlar bildiyiniz kimi əsasən idman məktəblərinin bazasında keçirilir. Nəyə görə? Ona görə ki, əsasən ehtiyat qüvvənin 95%-i idman məktəblərinin öhdəsinə düşür. Bu yarışların nəticəsinə görə biz artıq ürəklə deyə bilərik ki, nailiyyətlərimiz var. Yeniyetmələrin olimpiya çempionu bu yarışlardan keçir. Hətta son Rio Olimpiadasına lisenziya qazanan Abşeron İdman Məktəbinin idmançısı bu yarışdan böhrələnib.